Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Rusiyadan Bakıya etiraz qəbul edilməzdir. Rusiya Bakının 4 regionda keçirilmiş seçkilərlə bağlı bəyanatı ilə əlaqədar Azərbaycana demarş bildirib. Bu cür bəyanatlar qəbul edilməzdir və ölkələr arasında müttəfiqliyin xarakterinə uyğun gəlmir. Axaras xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirinin rəsmisi Maria Zaxarova deyib. Biz belə qiymətləndirmələri qəbul edə bilmərik. Onlar qəbul edilməz qiymətləndirmələrdir və ölkələrimiz arasında münasibətlərin müttəfiqlik səviyyəsinə uyğun gəlmir. Ona görə də Azərbaycan tərəfi qarşısında diplomatik demarş həyata keçirilib. Bu barədə hər şeyi dedik. Biz ondan çıxış edirik ki, Bakı ölkəmizin ərazi bütövlüyü məsələlərinə, Azərbaycan Respublikasının ərazi bütövlüyü məsələsində tərəfdaşlarımızın bizdən gözlədiyi eyni hörmətlə yanaşmalıdır. Hesab edirəm ki, Azərbaycanlı dostlarımız yeni regionların tarixini yaxşı bilirlər, Zaxarova bildirib. Qeyd edək ki, Azərbaycan Xarici İşlər Nazirliyi 9 sentyabrda bəyanat yayaraq Ukrayna və Azərbaycanın bir-birinin suverenliyi və ərazi bütövlüyünü tanıdığını və dəstəklədiyini deyib. Bundan irəli gələrək Azərbaycan Ukrayna ərazisində bu dövlətin konstitusiyasına və qanunvericiliyinə uyğun şəkildə keçirilən istənilən seçkinin legitim ola biləcəyini bəyan edir. Azərbaycanın bu prinsipial mövqeyi beynəlxalq hüququn dövlətlərin suverenliyinə aid olan hüquqlara hörmətlə bağlı universal şəkildə tanınmış norma və prinsiplərə əsaslanır. Bu meyarlara cavab vermədiyi üçün Ukraynanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin bir hissəsində keçirilən son dırnaqarası seçkilərin ümumiyyətlə heç bir qanuni qüvvəsi yoxdur, bəyanatda bildirilib. Rusiyanın ən yaxın müttəfiqlərindən biri KTMT üzvü olan Ermənistanla münasibətlərdə ciddi böhran yaranıb. Axaras xəbər verir ki, bu barədə Kommersant nəşrində dərc edilən məqalədə bildirilib. Tərəflər bir-birini ittiham edirlər. Baş nazir Nikol Paşinyan İtaliya qəzetində müsahibəsində Moskva ilə strateji müttəfiqlik kursunun səhv olduğunu bildirib. Onun həyat yoldaşı Kiyevə gedir və Prezident Vladimir Zelenski ilə görüşür. İrəvan həm də Rusiya-Ukrayna münaqişəsi başlayandan bəri ilk dəfə Kiyevə humanitar yardım edir və nəhayət Ermənistan ABŞ-la birgə hərbi təlimlər keçirir və əvəzində öz nümayəndəsini KTMT-dən geri çağırır, deyə müəllifi Maksim Yusin olan məqalədə vurgulanıb. Müəllifin iddiasına görə Azərbaycan sərhəddə hərbi texnika cəmləyir. Onların üzərində Rusiyanın 24 fevral ərəfəsində Ukrayna ilə sərhəddə göndərdiyi texnikaların üzərindəki Z və V hərflərinə bənzər işarələr var. Bundan çıxış edən müəllif Bakının yaxın günlərdə hərbi əməliyyatlara başlayacağı ilə bağlı çoxlu sübutların olduğunu bildirib. Halbuki Ermənistanın Azərbaycanla sərhəddə zirehli texnika və canlı qüvvə yığdığını təsdiqləyən video görüntülər yayılıb. Və qalır təxmin etmək olar ki, onlar yalnız Dağlıq Qarabağla kifayətlənəcəkmi, yoxsa Prezident İlham Əliyev vəziyyətdən istifadə edərək bütün mübahisəli məsələləri o cümlədən Naxçıvana dəhlizin yaradılmasını təmin edəcək, Kommersant vurgulayıb. Analizdə iddia edilib ki, hazırki şərait Bakı üçün həmişəkindən daha əlverişlidir. Birincisi, 2020-ci ilin payızındakı 44 günlük müharibədə də təsdiqləndiyi kimi qüvvələr balansı açıq şəkildə Azərbaycanın xeyrinədir. İkincisi, Azərbaycan əsas müttəfiq olan Türkiyənin faktiki olaraq qeyri-məhdud dəstəyinə arxalanmaqda davam edir. Üçüncüsü, ermənilərin belə bir müttəfiqi yoxdur. Rusiya onlara kömək etmək istəsə də, Ukraynada çox dərin bataqlığa düşüb və çətin ki, özünə ikinci cəhbə atsın. Qərb də çox uzaqdadır və hərbi cəhətdən vəziyyətə təsir edə bilmir. İqtisadi cəhətdən isə özü də qismən Rusiya neftini əvəz edən Azərbaycan nefti və qazının tədarükündən çox asılıdır. Odur ki, ABŞ və Avropa Birliyinin Qarabağdakı hərbi əməliyyatlara və hətta dinc əhalinin ölümünə cavab olaraq Bakıya qarşı sərt sanksiyalar tətbiq edəcəyini təsəvvür etmək çətindir. Özünü çıxılmaz vəziyyətə salan Nikol Paşinyan görünür, indidən həmvətənlərinə gələcək məğlubiyyəti və gələcək mümkün güzəştləri necə izah edəcəyini düşünür. Deyəsən, onun müdafiə xətti belə olacaq. Hər şeydə günahkar Moskvadır. Həm 3 il əvvəl müttəfiqini taleyin ümidinə bıraxan o idi, həm də indi. Bakıya Qarabağın blokadasını həyat keçirməyə icazə verən odur və ermənilərin arxasında İlham Əliyevlə danışıqlar aparır. Bu iftiradan digərinə tələsən Ermənistanın baş naziri 2020-ci il müharibəsi ərəfəsində etdiyi və xalqı üçün ölümcül nəticələnmiş səhvləri təkrarlayır. Siz eyni vaxtda əsas düşməni Azərbaycanı təxribata çəkə, nəzəri cəhətdən mümkün olan yeganə müdafiəçiyə Kremlə nümayişkarana şəkildə meydan oxuya bilməzsiniz. Ermənistanın düşdüyü qibtə edilməz geosiyasi vəziyyətdə belə bir yanaşmanı uzaq görən və praqmatik adlandırmaq olmaz. İrəvanın şüurlu şəkildə Moskva ilə yaratdığı gərginlik Bakını yalnız daha qətiyyətli, daha cəsarətli addımlar atmağa sövq edir.
Çünki bu gündə Ukraynada münaqişənin qızğın vaxtında belə İlham Əliyevi təmkinli olmağa inandıra bilən yeganə şəxs Vladimir Putindir. Amma bu gün erməni-amerikan təlimləri və Paşinyanın həyat yoldaşının Kiyevə səfəri fonunda Rusiya prezidentinin bunu qəbul etmək istəyəcəyini təsəvvür etmək çətindir. Separatçıların dırnaqarası başçısı Samvel Şahramyan dünən axşam saatlarında qondarma ordunun rəhbərliyi ilə görüşüb. Publikas xəbər verir ki, Şahramyan qanunsuz silahlı dəstələrin başçıları ilə mövcud vəziyyəti müzakirə edib, atılacaq addımlar haqqında qərarlar qəbul edib. Separatçıların başçısının indi silahlı dəstələrlə görüşü və tapşırıqlar verməsi Qarabağda yeni təxribatlar gözləntisini artırır. Çünki separatçı rejimin xarici aləmlə bütün bağlantısı itib və indiyə qədər ümid etdikləri 3 mərkəzdən dəstək ala bilmirlər. Rusiya Ağdam-Xankəndi marşrutunu işə saldı. Qərb ölkələri qondarma seçkini tanımadığını açıqladı və bununla rəsmi Bakının bütün addımlarını dəstəkləmiş oldu. Ermənistan isə ümumiyyətlə prosesdən kənarda qalıb. Bu vəziyyətdə separatçılar özlərini qorumaq və reinteqrasiya prospektinin qarşısını almaq üçün yeni toqquşma yaratmağı çıxış yolu kimi görürlər. Bununla Azərbaycan erməni əhalisinə silah tətbiq edir uydurmalarını tirajlaya, beynəlxalq diqqəti öz üzərlərinə çəkə bilərlər. Şahramyanın silahlı dəstələrlə görüşü də yaxın dövrlərdə bu təxribatların olacağı ehtimalını ön plana çıxarır. Rusiya Xarici İşlər Nazirinin sözçüsü Maria Zaxarova Ermənistanda 3000-dən çox Wagner döyüşçüsünün olmasına və Kremlin İravanda çevriliş hazırlanmasına dair iddialara cavab verib. Global Infos xəbər verir ki, Rusiya Xarici İşlər Nazirinin sözçüsü bu məlumatları saxta və mif adlandırıb. Bu iddialara dair hər hansı foto var, informasiya təsdiqini tapıb, 3000 rəqəmi haradan gəlir, bununla bağlı hansı faktlar var, regionla necə əlaqələndirilir, bu qədər insanla danışıblarsa niyə görünməyiblər? Ermənistan 3 milyard əhalisi olan ölkə deyil ki, o qədər insanın fərqinə varılmasın. Bu söhbət sadəcə mifologiyadır. Kremlin Ermənistanda hakimiyyət çevrilişinə hazırlaşdığına dair iddialar axmaqlıqdır. Qeyd edək ki, bir müddət öncə erməni Telegram kanallarında yayılan məlumatlarda Yevgeni Prigojinin ölümündən sonra İravanda 3000 Wagnerçinin qaldığı və hazırda bu sayın daha sonra artdığı, Kremlin Ermənistanda hakimiyyət çevrilişinə hazırlaşdığı, Paşinyan devrilməsi üçün Moskvadan göstəriş verildiyini iddia edib. Ermənistanın NATO-ya üzvlüyü nəzərdən keçirilmir, rəsmi. NATO hazırda blokun Ermənistan hesabına genişləndirilməsi imkanını nəzərdən keçirmir və İravanın özü də JAT-a qoşulmaq üçün müraciət etməyib. Yeni Sabah az İzvestiyaya istinadla xəbər verir ki, bu barədə Şimali Atlantika Alyansı məlumat verib. Cənab Bellingerin NATO ilə rəsmi əlaqəsi yoxdur. O, NATO əməkdaşı deyil. Onun fikirləri və səsləndirdiyi ifadələr özünə məxsusdur və Alyansın fikirlərini əks etdirmir. NATO-nun genişlənməsi üzrə Avropa Komitəsinin adına baxmayaraq Alyansın komitəsi və ya orqanı deyil, deyə blokun rəsmi nümayəndəsi İzvesiyaya deyib. O, həmçinin vurgulayıb ki, Alyansın tərəfdaşları NATO ilə münasibətlərin səviyyəsinin özləri müəyyən etməlidir. Ermənistanın Alyansa qoşulmaq üçün rəsmi müraciət olunmayıb. Hərbi bloka qoşulmağa can atmayan digər tərəfdaş ölkələrlə uzun müddətli əməkdaşlığı nəzərə alsaq, bu bizim nöqteyi nəzərdən problem deyil, deyə Alyans nümayəndəsi əlavə edib.